bax, mənim maşınım var, mənim maşınım işləyir. Əgər sən işləmək istəyirsənsə, gəl, çox aşağı qiymətə işlə. Çində, sonra Afrika ölkələrində bildiyimiz kimi çox ucuz işçi qüvvəsi, işlədilir və robotların həyatımıza daxil olması bundan sonra qızlar, işçi qüvvəsinin daha da ucuzlaşmasına səbəb ola bilər. Belə bir ehtimal da var. Hətta iş tapmaya bilərik. Amma bu tərəfdən məni heç qorxutmur, o qədər də qorxutmur. Nəinki həyatımıza daxil olan robotların bizə qarşı bir gün, insanlığa qarşı Robot insan kimi necə düşünəcək? Robotun ruhu yoxdur. Necə insanı nəql eləyəcək, necə insanı tanıyacaq? Çox qəribədir. Mən hələ bu Qızların suallarına bir neçə saniyədən sonra cavab tapacağıq. Qısa bir fasilədən sonra studiyamızdayıq. İlk də bağlasınız. Bugün Diktabanda süni intellektdən danışacağıq. Yəqin Diktabanın tamaşaçıları artıq anladılar. Və bununla bağlı qonağımız Keepface şirkətinin yaradıcısı, dünya şöhrətli Safiyanın da iştirak edəcəyi tədbirin Global Influencer Day-in təşkilatçısı Elşad Yusiflidir. Xoş gəlmişsiniz. Çox sağ olun. Elşad müəllim, birbaşa ondan başlamaq istəyirəm ki, sizin tədbirə Safiyanın gəlişi artıq tədbir haqqında bütün məlumatları kölgədə qoydu. Safiyanın Azərbaycana gəlişi gündəmdə bir bomba kimi partladı deyək, gənclərin dilincə. Bu barədə danışmağınızı istəyirəm. Ümumiyyətlə, siz bu nəticəni gözləyirdinizmi, yoxsa tədbir haqqında da daha ətraflı məlumat verməyi planlayırdınız? Əslində gözləyirdik biz bunu. Bizim şirkətimiz Keepface şirkəti influencer marketing şirkətidir. Hansı ki, biz məşhurlarla və sosial mediada böyük auditoriyası olan insanlarla işləyirik. Baxdınız ki, Safiyə ən məşhurdur bu dəqiqə. Bəli, tam elə demək istədiyimizi qabaqladınız siz. Yəni, biz bir tədbiri, keçən ildə biz tədbir eləmişdik. Bu ilki tədbiri biraz daha qlobal edirik. Bir səskiyə səbəb olasın. Bəli, influencerların seçəndən sonra fikirləşdik ki, kim olmalıdır ki, bir keynote speaker olmalıdır. Hansı ki, elə bir məşhur olsun ki, o bu tədbirin belə ulduzu olsun deyə. Onun belə fikirləşəndə belə qərar verdik ki, elə dünyada ən böyük influencerlardan biri olan Sofiyanı gətirək tədbirə. Bax, bugün insanların maraqla bilet alıb getdiyi, izlədiyi, ünsiyyət qurmaq istədiyi Safiya nə zamansa insanların, bax biz insanların lazımsız bir varlığa çevriləcəyini, gərəksiz olacağını proqnoz edə bilərsinizmi? Sizcə belə bir... Məsəl üçün, mən qorxuram bundan və mən belə proqnoz edirəm ki, nə zamansa işlərimizi görəcəklər robotlar, iş yerləri azalacaq, işçi qüvvəsinə aşağı ucuz işçi qüvvəsi olacaq. Bundan da savayı mən ondan qorxuram ki, nə zamansa robotlar bizimlə müharibə eləyə bilər. Və yaxud da ki, pis niyyətli insanlar robotlardan pis niyyətlərlə istifadə eləyə bilər. Bax, o gördüyümüz filmlər var, Terminator, uşaqlıqda baxırdı, bu cür qorxurdu. Nə düşünürsünüz? Hazırlayarkən o ağıllı robotlar əsasən qadın səsi ilə danışır da. Yəni, bunun da yaradıcısı əsasən kişilərdir. Onlar bizdə hər hansı bir kompleksi yaratmaq üçün mü bunu düşünüblər ki... Yox, üst-üstə verdik. Sevincin qorxularının səbəbi kimi demək istəyirəm. Ümumiyyətlə, ümid eləyək ki, onlar bizim yerimizə keçməyəcək. Sadəcə biz oturub belə dincələndə onlar işləyəcək. Bəs siz nə ilə onu da təmin edəcəksiniz? Robot almaq üçün də pul lazım olacaq. Robot ucuz olacaq. Bəli, əslində biz robotları biraz robot formasında gördükcə belə deyim də canımıza qorxu düşür. Əslində, amma bir çox fabriklərdə, bir çox zavodlarda artıq robotlar istifadə olunur. Sadəcə olaraq onlar humanoid deyirik də, biz insana oxşar robotlar deyil deyə biz onları çox belə diqqət almırıq. Yaxşı, biz insana oxşamayan, bəs o insana oxşamayan robot necə gəlib insanı idarə edəcək? Yox, insanı idarə eləməyəcək onsuz da. Yəni, məqsəd o deyil ki, onlar gəlib insanı idarə edəcək. Əvəz edəcək, o mənada da idarə edəcək. Sadəcə olaraq süni intellekt bizə öz avantajları ilə bir yerdə gələcək. Hansı ki, insan, necə deyərlər, bir insanda necə olur? Təcrübəli insan deyirik. Falan işdə təcrübəlidir. O demək ki, o işlə əlaqəli illərlə işləyib. Ancaq bir robotun təcrübəli olması üçün onun o vaxtı
vaxt keçirməyinə ehtiyac yoxdur. Sadəcə o datanı siz ona yükləməlisiniz və o artıq elə bil ki 10 illik, 20 illik bir mütəxəssis kimi davrana bilər. Çünki o 10 illik, 20 illik mütəxəssisin etdiyi şeyləri bir gündə onun içinə yükləyə bilirsiniz. Və ona görə buradakı avantaj əslində buradan ibarətdir ki, yəni süni intellekt və yaxud da onun bir alt qolu deyəm, machine learning deyirik, maşınların öyrənməsi, hansı ki bu yüzlərlə, minlərlə təcrübələri yığaraq onlardan bir şey öyrənir və o artıq nəsə edəndə çox daha məntiqli və yaxşı nəticələr əldə edir. İndi reklamlara ayrılırıq. Reklamlardan sonra ciddi bir sual qarşısında dayanacaq. Süni intellekt insan intellektini əvəz edə biləcəkmi? Canlı efirimizi davam etdiririk. Yaxşı, biz robotun balalarına nə deyəcəyik? Nə vaxtsa robotun izdivacı mümkündürmü, olacaqmı? Bu çox çətin sual oldu. Robotun yəqin ki izdivacı mümkün olacaq, amma ki uşaqları olacaq, olmayacaq, onu demək çox çətindir. Aha, qəribədir. Yəqin ki alanda robotu ana robot olacaq, ata robot olacaq, bir də bala robot olacaq. Mən başqa şeydən qorxuram. Bilirsiniz nədən qorxuram? Mən qorxuram ki insanlar bir-birindən o qədər bezər, o qədər uzaqlaşarlar ki evlənəndə robotla evlənərlər. İnanırsınız? Mən Sofiyadan sonra qorxuram. Mən təsəvvür etmirəm. Çünki biz bayaq burada qeyd etdik ki studiyamıza Sofiya gələcək, rejissorumuzun gözləri işıqlandı. Doğrudan Sofiya gələcək studiyamıza. Halbuki Sofiya yoxdur ki, Bakıya hələ gəlmir. Onun gözlərinə belə işıq gəldi. Sofiya gələcək studiyamıza. Yəni Sofiyanı görməyə artıq onların gözündə yaranır. Demək təsadüfi deyil. Səfiyə də başda olmaqla qadın səsi, qadın görkəmi seçilməsi təsadüfi deyil. Burada yəqin ki cazibədarlıqdan gedir söhbət. Yenə xanım dediyi kimi, yəni həm estetik baxımından, həm cazibədarlıq baxımından. Ona görə robotlar daha çox qadın səsi ilə və qadın formasında düzəldilir ki, daha cazibədar olsun. Bir də bilirsiniz nə olacaq? Məsəl üçün kişilər deyəcək ki, robot mütü bir qadın olsun. Mənim üçün çay gətirsin. Heç vaxt mənə heç etiraz etməsin. Ev işlərini geyinmədən görsün. Bilmirəm, yemək bişirsin. Ümumiyyətlə robotlarda... İstədiyi qadın olacaq, robot. Yox, ən böyük çətinlik robotlarda, hal-hazırda da o intellektual robotların düzəldilməsi, ən böyük çətinlik duyğuların əlavə olunmağıdır. Yəni, texniki olaraq hər şey mümkündür, amma o duyğular ki, hansı ki, normal insandan alınabilir, onları hələ də, belə deyim ki, çox zəif şəkildə əks elətdirmək olur robotlarda. Robotlar da deyinəcəkmi? Yox, deyinməyəcək. O sərf eləməz elə robot. Dünyanın super beyinləri yığılıb, mükəmməl qadını yaradırlar. Mən deməzdim ki, sırf qadın yaratmaq üçün bütün bu yatırımlar... Kişilər qadınlarla görülür deyək ki, qadınlar daha bacarıqlıdırlar. Deyinmədi, bir qadın ki kaprizi olmadı, bir qadın ki ağlamadı, göz yaşı olmadı. Bax, bu şablonlarla kişiləri bezdirdik və onlar gedib süni intellekt... Robot onda necə ağlaya biləcək? Əslində Sofiyanın ən böyük özəlliyi, dünyada ən çox tanınmağındakı özəlliklərdən biri onun biraz daha duyğuları olmağıdır, mimikaları olmağıdır, həssaslığıdır. Amma təbii ki, bu hələ də insanlardan alınan o duyğularla qarşılaşdırıla bilməz heç cürə. Çox... Yaşad müəllim, üzr istəyirəm, böyüklər çox ittiham edir gəncləri, bütün dövrlərdə belə olub ki, gənclər oxumur, bunların axırı necə olacaq, dünya necə olacaq. Mən bu fikirlə heç vaxt razı olmuram, çünki heç bir kitab mağazasında gəncləri yox, böyükləri görməmişəm. Yəni, əsasən gənclər oxuyur deyərdim. Amma belə bir iddia var ki, gənclər oxumur, gənclər belə, gənclər elə. Bu gənclərin təhlükəyə atdığı dünyanı süni intellekt xilas edə biləcəkmi? Əslində, süni intellektin özünü də elə gənclər yaratmalıdır. Hal-hazırda, yəni ki, bütün tendensiya bunun üzərindədir. Biz indi biraz əyləncəli tərəfindən danışdıq bu robotların və s. Amma əslində bunun altında çox böyük bir texnologiya durur. Bunun altında çox araşdırmalar durur. Hansı ki, əsasən də bunu hal-hazırda gənclərə, belə deyim, motivasiya eləmək lazımdır ki, bundan məşğul olsunlar. Hal-hazırda çoxlu kurslar açılıb. Məsələn, görürsən ki, robotik kurslar açılır gənclər üçün, cavanlar, hətta uşaqlar üçün artıq. Yəni, dünya bu yöndə gedir. Bu, elə bil ki,
bunun bu Sofiyanın bir əyləncə tərəfi var, hansı ki danışıb gülürük. Bir də doğrudan da texnologiya tərəfi var və biz elə şirkət olaraq da onu gətirəndə tədbirə bu iki tərəfi nəzərə aldıq. Elə tədbirin özündə də, eventin özündə də iki dənə paralel otaqlarda, paralel zallarda tədbir keçirdiləcək. Bir dənəsi sırf marketinqlə əlaqəli, bir dənəsi digəri data analitika ilə əlaqəli və datanın analizi ilə əlaqəli və belə texnologiya ilə dolu bir ikinci zalımız olacaq. Mən düşünürəm ki, bəzi məqamlarda əvəz eləyəcək və hal-hazırda da onsuz da bəzi, bayaq dediyim kimi, bəzi yerlərdə əvəz olunur. Sadəcə olaraq o humanoid deyildi, insana bənzər robot deyil deyə bizim o diqqətimizi... Sadəcə maşındır. Bəli, sadəcə maşındır və bu öyrənir və insandan daha sürətli öyrənir, çünki onu avtomatik öyrətmək olur və s. Amma tamamən insanları əvəz etmək, yəni orada o cavan oğlanın dediyi kimi, insanda duyğular var, bu robotlarda onu yaratmaq çox çətindir. Bəlkə insanlar süni intellektdən mənfi məqsədlərlə istifadə etməyə başlasalar, bax bunun qarşısını almaq olacaqmı sizcə? O hal-hazırda problemlərdən, ən böyük problemlərdən biridir. Yəni necə ki, adi deyək ki, məişət əşyalarını, adi bir bıçağı yaxşı yöndə də istifadə etmək olur, pis yöndə də. Robotlar da o şəkildə, sadəcə olaraq hamı çalışır ki, bu yaxşı əllərdə olsun, ümumiyyətlə müsbət şeylər üçün istifadə olunsun, insanlığa kömək üçün istifadə olunsun. Siz nə zamansa ki, o inkişaf etdikdən sonra onu da nəzarət edən bir qurum ya bir təşkilat olacaq. Bəli, mütləq. Çünki bu qədər sürətli inkişaf edirsə, bəlkə 5-10 ildən sonra aramızda humanoid robotlar görə bilərik. Çünki o qədər inkişaf edir. Bəli. Elşad müəllim, süni intellektin həyatımıza girməyi ilə günlük iş saatımız azalacaq. Bununla da insanlar mənəvi, intellektual və fiziki inkişafına ciddi vaxt ayıra biləcəklər. Və burada Sevinç xanımı narahat edən qorxulardan biri də ciddi bir çox ixtisaslar, bir çox peşələr artıq gərəksiz olacaq. Belə bir proqnoz verə bilərikmi ki, süni intellektin həyatımıza daxil olması hansı peşələri vurub sıradan çıxardacaq? Peşələrlə əlaqəli çox danışılır ümumiyyətlə. Hansı işləri robotlar görə bilər, hansı işlər ki, texniki işlərdir, onların içində duyğular yoxdur, onları daha çox robotlar edə bilir. Misal üçün, xüsusilə daha çox çalışılır ki, bu həkimliklə əlaqəli, sağlamlıqla əlaqəli hansısa problemləri həll etsin, süni intellekt. Və burada ən çox nümunə verilən şey, tutaq ki, rengenlərin oxunmağı və yaxud da hansısa bir EKG maşınından çıxan məlumatın oxunmağı. Bunlar hamısı doktorun, həkimin təcrübəsindən iləri gələn şeylərdir və süni intellekt və yaxud da machine learning yüzlərlə, minlərlə, 10 minlərlə belə nəticələrə baxıb, onlardan öyrənə bilər və növbəti verilən bir rentgeni o özü qərar verə bilər ki, burada tutaq ki, ən sadə diləcək sınıq var və yaxud da yoxdur. Daha dəqiq mi deyəcək? Əsas odur. Bəli, təbii ki, daha dəqiq. İnsana da hörmət edəcəyik. Necə? Ona da hörmət edəcəyik. Yox, orada. Maaşı olmayacaq. Əslində, bax, biz sorğumuzu izlədik. Necə ki, Sevinç çətinlik çəkir. Mən də düşünürəm necə olacaq. Görürsünüz, orada danışan bir xanım vurğuladı ki, çox çətin olacaq. Onsuz da bizim həyatımız artıq elədir ki, internetin bütün bizim həyatımıza daxil olması ilə bağlı çətinliklər özü də indi robot. Görürsünüz, yəni bundan qorxub çəkinən insanlar çox olacaq. Yəni çətinlik deyəndə ki, internetin bizim həyatımıza daxil olmağının müsbət yönləri də çoxdur. Düzdür, mənfi tərəfləri də var, amma ki, məncə belə tərəziyə qoysaq müsbət yönləri daha çox olmalıdır. Sadəcə biz çalışmalıyıq ki, həmişə o müsbət yönünü necə deyərlər, təqdim eləyək və hamı o cürə istifadə olunsun. Yəni mənfi yöndə hər şeyi istifadə eləmək olur. Qızlar, baxın, El jurnalının üz qabığına çəkilib artıq səki. Gördük. Bu deməkdir ki, modellər də birazdan olmayacaq. Yəni, yoxa çıxan peşələrdən biri də modellər olacaq. Yəni ki, artıq podiumda da geyimləri Sofiya kimi gözəl qızları geyinəcək. Artıq xanımlar anoreksiyadan əziyyət çəkməyəcəklər də. Arıqlanmaq modellərin axı
bir nömrəli bəlası odur. Hər zaman çox arıq olmaq da Görürsən, çəkməyəcəklər. süni intellektin həyatımıza daxil olması nə qədər fəsadın, bəlanın qarşısını alır. Ondan da böyük fəsad bəlaları özünə gətirərək. Hansı ki, o bəlalar dünya alimləri də qarşısında o sualın aciz qalıblar ki, süni intellektə tam nəzarət edə biləcəkmi insan? Yəni, nəhayətində süni intellekt insanı idarə etməyəcəkmi? Yəni, o idarəni əldən verməyəcək ki, insan. Əslində, bu insanın da çox ciddi təkamül prosesini xatırlayırıq. Niyə? İnsan hardan hara gəldi? İndi insan bir-biri ilə rəqabət aparırdı və təbiətlə rəqabət aparırdı, döyüşürdü rəsmən. İndi süni intellektlə mübarizə aparacaq, öz əl işinə məğlub olmamaq üçün insan beyni daha da inkişaf etdirmək üçün artıq burada çox ciddi bir rəqabət qarşısındayıq. Çox ciddi rəqabət qarşısındayıq və süni intellekt həqiqətən çox sürətlə inkişaf edir. Hətta bu Elon Musk'la Mark Zuckerberg'in belə bir mübahisəsi də olmuşdu sosial media üzərindən ki, burada çox ciddi şeylərdən gedir söhbət. Çünki süni intellekt elə bir şeydir ki, siz onu düzəltməkdəki məqsədiniz odur ki, o öz başına hərəkət eləyə bilsin. Yəni, onu düzəldəndə heç vaxt nəzərə almırsınız ki, o mən deyənləri eləsin. Əksinə, siz çalışırsınız ki, o nə qədər öz başına hərəkət edib, öz başına qərarlar verə bilirsə, bir o qədər yaxşı məhsul əldə edirsiniz və bu elə, burada belə bir dilemma var ki, bu ona nəticə verə bilər ki, o çox daha insandan daha intellektual olsun və s. Yəni, belə deyək ki, kontrolu itirə bilərik orada. İnsandan necə intellektual ola bilər? Yox, bu kompüterdə beyninə müəyyən proqramlar yüklənsə, əlbəttə ki, bax dediyiniz kimi o cavabları... Amma yenə də müqayisə zəminində. Sadəcə müqayisə zəminində, yəni ki, bilirsiniz necədir? Onun öyrənmə sürəti çox daha sürətlidir. Misal üçün, mən bir dənə nümunə deyim, sürücüsüz gedən maşınlar. Artıq Avropada, Amerikada artıq yollarda da yollarda da rastlaşmaq mümkündür. Bu artıq alimlər, üzr istəyirəm, proqnoz edirlər ki, bu yol qəzalarının sıfıra enəcəyidir. Çox aşağı enəcək, bəli. Və hələ bu tam olaraq, belə deyək ki, tam hazır vəziyyətdə deyil. Ancaq deyək ki, ondan artıq şirkət, daha çoxdan, amma ciddi şəkildə ondan artıq şirkət bununla məşğul olur, hansı ki, sürücüsüz maşınlar. Və daha sonra onların hər bir şirkətin öyrəndiyi, belə deyək ki, öz robotuna öyrətdiyi məlumatları fikirləşin ki, hamısı bir yerə yığır və bir robota yüklənir. Və bu o deməkdir ki, yəni bu çox ciddi bir datadır və orada çox ciddi bir insandan çox daha üstün bir nəticə əldə etmək olur. Baxın, bir halda ki, əgər robot idarə edə bilərsə avtomobili, o zaman elə avtomobil öz-özünə idarə etsin. Bəli, söhbət elə ondan gedir. Yəni, niyə robot qoyursun? Onsuz da bu maşındır, onsuz da bunun beyni, mexanizm. Niyə? İllah da robot olmasın sevincin gözünün qarşısında. Mən düşünürəm, həqiqətən mənim bununla bağlı mənfi belə duyğularım var, intuisiyam var. Bilirsiniz nədir? Mən düşünürəm, bunun altında yatan məqsəd insanların sayını azaltmaqdır. Və robotlar həyatımıza girdikdən sonra qızlar insanların sayı azalacaq. Məncə bu altında yatan gəlin söhbət açaq, süni intellektin əraziyə doğru inkişafı necədir? Məsələn, niyə dünyanın hər yerində bu inkişaf eyni dərəcədə deyil? Yəni, bunlar çox ciddi araşdırmalar tələb eləyən, çox ciddi büdcələr tələb eləyən elm adamlarının üstündə işlədiyi işlərdir. Ona görə təbii ki, təhsilin və bu cürə təhsilə çox yatırımın olduğu ölkələrdə, xüsusilə Amerikada və Avropanın bəzi ölkələrində, hətta Çində, Malayziyada, yəni bu ölkələrdə çox buna yatırımlar edilir və ona görə də o nəticələr daha çox buradan əldə olunur, bu ölkələrdən əldə olunur. Sualınız var qızlar qonağımıza? Qaldı mı sualınız? Bizi başqa nə maraqlandırır? Siz özünüz necə? Həyatımıza daxil olmasının lehinəsiz yoxsa əleyhinə? Yox, lehinəyik. Təbii ki, mən özüm mühəndisəm, mən özüm. Yəni ona görə biz çalışırıq ki, mən də o tərəfdəyəm ki, onlar sürətlə daxil olsunlar həyatımıza. Gəlsinlər, məncə gəlsinlər. Daxil olsunlar, amma mən insanlara əvəz edəcəyini düşünmədiyimə görə, yəni elə bir qorxu görmürəm. Sizi də elə üçünüzü bir yerdə tədbirimizə dəvət eləyirəm. İnşallah gəlin. Ümumiyyətlə gəlin, Sofiya ilə tanış gəlin, Sofiya ilə tanışın. Bir də onu qeyd eləmək istəyirəm ki, bizə təşkilatçılıqda Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi çox kömək oldu. Dəstəkdir sizə. Bəli, dəstək oldu. Eyni şəkildə Heydər Əliyev mərkəzi bizə dəstək oldu. Öz qapılarını açdı bizə. Onlara da buradan elə imkan varkən təşəkkür etmək istəyirəm. Bu arada neçə dil bilir Sofiya?
Sofiya İngilis və rus dillərini təmiz bilir. Aha. Yəni ona sual verdikdə Səfiyyə onu cavablandırır. Bəli, özü cavablayır tamamən. Yəni bu ona baxmağa gələn insanlara imkan verəcəkmi Sofiya ilə ünsiyyətdə olsun? Yoxsa sadəcə baxıb gedəcəklər? Yox, təbii ki imkan verəcək. Sofiyanın öz danışığı olacaq, öz bir çıxışı olacaq. Ondan sonra sual-cavab olacaq və orada bəli, auditoriyadan suallar alacaq. Yazdı ki, Səfiyyə Azərbaycana gəlmək üçün, Bakıda çıxış etmək üçün artıq Azərbaycan dilini öyrənir, yazmışdı. Bu nə qədər reklama işləyirdi, nə qədər həqiqətə işləyirdi? Yox, Səfiyyə ancaq salamlamanı Azərbaycan dilində edəcək. Amma danışığı və sual-cavab İngilis dilində olacaq. Ümumiyyətlə, Səfiyyənin Azərbaycan dilini öyrənməsi üçün çox böyük bir texniki iş görülməlidir. Səfiyyə nə yiyir, nə içir, necə yaşayır, necə saat yatır, nə yiyir? Onların gələndə detallarını biz də öyrənirik. Doğrudan deyirəm, necə 2 saat istirahətə qoyurlar, qidası varmı? Bizim o gördüyümüz robotların qidası bilmirəm nəsə içirdilər. Yox, elə şeylər yoxdur. Robot qidalanmır. Elə şeylər yoxdur, qidalanmır. Yəni, bu mən məcazi mənada dedim, nə yiyir, nə içir, ümumiyyətlə necə? Amma o özü sosial media akkantları var, misal üçün, hamısını özü idarə eləyir. Sosial mediada da var. Bəli, o hamısını özü idarə eləyir. Yəni, şifrəmizi rahat-rahat sındıra bilər. Yox, səhifəmizi hücum edə bilər. O dərəcəyə. Süni intellekt gözləmək olar. O dərəcədə yox. Söhbətimiz çox maraqlıdır. Təşəkkür edirik. Sizə uğurlar arzulayırıq. Biz də çox böyük məmnuniyyətlə gələrik. Əgər dəvət edirsinizsə mütləq gəlmə. Dəvətli yerə getmək lazımdır. Çox sağ olun, maraqlı söhbətiniz üçün. Təşəkkür və uğurlar sizə. Sağ olun, çox sağ olun. Bir neçə saniyədən sonra studiyamıza qayıdacağıq. Dikdə banlasız.